Amerika Birleşmiş Ştatlarında erməni yalanlarına qarşı növbəti etiraz aksiyası təşkil olunub. Los Angeles'da yaşayan erməni daşnaqları 21 iyul 2020-ci il tarixində Azərbaycanın Los Angeles'daki baş konsulluğunun binasını əhatiyə alaraq ölkəmizə qarşı agresiv və təxribatçı şuarlarla etiraz aksiyası keçiriblər. Ancaq onların gözləmədikləri halda Kaliforniyada yaşayan Azərbaycan icmasının üzvləri böyük sayda erməninin qarşısına çıxaraq onların bu təxribatına mane olublar və ingilis dilində Ermənistanın təcavüzünə son qoyun, Xocalıya ədalət. Ermənistan COVID-19 pandemiyası dövründə Azərbaycana qarşı müharibəyə başlayır, ar olsun və digər çoxsaylı şuarlar yazılan şəkilli plakatlar nümayiş etdirərək erməniləri susturublar. Çoxlu sayda erməninin qarşısına çıxan azərbaycanların bu cəsarətindən hiddətlənən və məqsədlərinə nail ola bilməyən radikal erməni daşnaqları həm yerlərimizə qarşı zorakılıq və aqressiya nümayiş etdirməyə başlayıblar. Ermənilərin artan aqressiyasını görən başkonsulluq həm yerlərimizin təhlükəsiz şəkildə oradan uzaqlaşdırılması məqsədi ilə dərhal avtobus şirkətləri ilə əlaqə saxlayaraq avtobus təşkil edilməsi prosesinə başlayıb. Ancaq 15 dəqiqə sonra Los Angeles polisi icma üzvlərimizə onların təhlükəsizliyinin təmin edə bilməyəcəklərindən ehtiyat etdiklərini bildirərək onları polisin müşayiəti ilə həmin yerdən uzaqlaşdırmağa başlayıb. Lakin təəssüf ki, daşnaqlar həm yerlərimizə bu anda hücum edərək onlara müxtəlif bədən xəsarəti yetiriblər. Nəticədə bir qadın olmaqla 7 həm yerlimiz müxtəlif xəsarətlər alıblar. Bundan başqa, qadın həm yerlərimizi erməni zorakılığından mühafizə etməyə çalışan polis əməkdaşı da başından xəsarət alıb. Xəsarət alan azərbaycanlılardan 4 nəfər xəstəxanaya müraciət edib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə könüllü olaraq ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmək istəyən vətəndaşların çoxsaylı müraciətləri davam edir. Prezident İlham Əliyevin çağırışına səs verən 55.130 nəfər indiyənə qədər qeydiyyatdan keçiblər. Tanımış müğənni Samir Piriyevin ailəsinin yaşadığı evə baskın edilib. ŞOTV-nin redaktor.az istinadən məlumatına görə hadisə iyunun 8-də saat 12 radələrində baş verib. Belə ki, 27 yaşlı Aynur adlı qadın müğənninin evinə gəlib, o Samir Piriyevin həyat yoldaşı Anara Piriyevaya hücum edib. Prezident İlham Əliyev Azərbaycan Respublikasının kütləv informasiya vasitələri nümayəndələrinin təltif edilməsi haqqında sərəncam imzalayıb. Mükafat alanlar arasında aparıcı Könül Arif qızı, Soy Production rəhbəri, əməkdar artist Dilarə Əliyevanın həyat yoldaşı Oqtay Əliyevdə yer alıblar. İctimai televiziyanın aparıcı Könül Arif qızı tərəqqi medalı ilə təltif edilib. Oqtay Əliyev isə əməkdar mədəniyyət işçisi adına layiq görülüb. Xalq artisti Aygün Kazımova yeni fotosesiyası üçün obyektiv qarşısına keçib. Sənətçi əsker geyimindən istifadə edib. Kazımova şəkillərini sosial mediada paylaşıb.